Bismillahirrahmanirrahim ve bih nestein innehu hayrun nasirin ve muin ve sallallahu ala seyyidina ve nabiyina Muhammed ve alihi't-tahirin. Salamun aleykum ve rahmetullah. Bugünkü bəhsimiz tevhidin ikinci dərəcəsi olan tevhid-i sifati barəsindədir. Yəni Allah Mutaal sifətlərində də vahiddir. Keçən dərsimizdə Allah Mutaalın müzzat məqamında olan təvhidindən danışıldı. Bugünkü dərsimizdə sifətlərində vahid olmaq barəsində inşallah məlumat verərik. Təvhid sifətinin mənasına gəldikdə görə e, diqqət edək ki, təvhid sifəti deyəndə Allah Taala öz sifətlərində, sifət məqamında vahiddir. Bunun 2 mənası var. Bir mənası budur ki, Allahü Müteal öz sifətlərində də yeganədir. Necə ki Allah Müteal öz zatında, zat məqamında yeganə idi, bir idi, misli bərabəri yox idi və müxtəlif cüz-i ilərdən təşkil tapmamışdı. Allah Müteal öz sifətlərində də yeganədir. Öz sifətlərində də sifət məqamında da vahiddir. E, yəni Allah Müteal e, sifətlərini başqasından almamışdır amma Allah Mutaal'dan başqa varlıqlar hamısı necə öz vücudlarında möhtacdılar, öz sifətlərində də möhtacdılar. Öz sifətlərin başqa bir varlıqdan almışdılar. İstər elm olsun, istəyi qudrat olsun, istə başqa xüsusiyyətlər olsun. Başqa sözlə desək, yəni Allah Mutaal'ın sifətləri onun üçün ariz olmayıb. Və həmçinin Allah Mutaal'ın öz zatı qeyr-məhdud olduğu kimi Allah Mutaal'ın sifətləri də qeyri-məhduddur. Bəs sifət məqamında olan tovhiddən məqsədi budur ki, Allah Mutaal öz sifətlərində də qeyri-məhduddur və öz sifətlərini başqa bir varlıqdan almamışdır. Amma Allahdan başqa varlıqlar hamısı həm sifət baxımından məhduddular, necə varlıq baxımından, vücud baxımından məhduddular və həmçinin öz sifətlərini də başqa varlıqlardan almışdır. Amma təvhid-i sifəətinin ikinci mənası budur ki, Allahu mütaalə baxmayaraq ki, sifətləri ədəd baxımından və məfhum baxımından, məna baxımından çoxdur, amma bu sifətlərin hamısı bir həqiqətdən necə deyirlər, e hekayət edir. Yəni bir həqiqətdən bu məfhumlar, müxtəlif məfhumlar ələ gəlir. Bu mənaya diqqət yetirmək lazımdır. Baxın, və təvhid sifatı əsas mənası da budur. Yəni əvvəlki mənada düzgündür. Allah Mütalə al sifətlərində qeyri-məhduddur. Allah Mütal al öz sifətlərini necə deyərlər, başqa varlıqdan almamışdır. Əlbəttə söhbət kamal sifətlərindən gedir ki, o sifatı səlbi ya Allah təala nisbət vermir, həqiqətən Allahdan sälb olunur. Söhbət kamal sifətlərindən gedir ki, Allah Mütalda vardır və sifətin sübutüdür. Elm kimi, qüdrət kimi, həyat kimi və bu kimi sifətlər Rəhman, Rəhim, ondan sonra e, Murid, Mudric, Səmi, Basir bunlar hamı sifət sübutu yedir ki, bu Allahda vardır. Amma biz demək istəyirik bu dərslə ki, Allah Mutaal bu sifətlərdə də yeganədir. Yəni bu sifətlər özü də Allahın zatı kimi qeyr-məhduddur və bu sifətlər Allah Mutaala başqasa tərəfindən verilməmişdir. Və tohid-i sifatı ikinci və əsas mənası və necə deyirlər ən dəqiq mənası budur ki, Allah Mutaal'ın sifətlərinin hamısı onun eyni zatıdır. Baxın insanlarda insan e, görürsən ki, müəyyən müddətdə dərs oxuyur, alim olur. İnsanda həm alimlilik var, həm də nə vardır? İnsanın öz varlığı var. Yəni insanın varlığı bir şeydir, onun alimlilik sifəti başqa bir şeydir. Bu alimlilik sifəti insana arız olmuşdur və yaxud da qüdrət sifəti, və yaxud da başqa sifətlər, hətta həyat sifəti də demək olar. Amma Allah Mutaalə bu sifətlər Allah Taala'nın zatından ayrı bir şey deyil. Biz keçən dərslərdə isbat etdik ki, işte Allah Mutaal zat baxımından bəsittir. Lakin necə ola bilər bir varlıq baxma yaxşı sifət baxımından sifətləri kemal sifətləri çox olsun. Alimdir, qadirdir, haydi, muriddir, mudirishdir, semiidir, basirdir, mutekellimdir və bu kimi 99 dənə peyğəmbərin də hədisində gəlib əsmaül husnası var. Bunlar məfhum baxımından, ədəd baxımından çoxdur, lakin bunlar hamısı mistaq baxımından, həqiqət baxımından bir varlıqdan hekayət edir. Əgər mən istəsəm bu mənanı Allah barəsində düzgün başa düşmək üçün buna misal vuram. Biz görək bu misala diqqət yetirək. Baxın, biz dərdin hər birimiz sən, mən, bütün insanlar, bütün yaranmışlar eyni zamanda ki Allahın məxluquyuq, həmin zamanda Allah üçün məlumuq. Həmin zamanda Allah üçün nəyük, məqduruq. Yəni biz həm Allahın məxluqu hesab olunuruq, hesab olunuruq, həm Allahın necə deyirlər ə e, məlulu və məlumu və məqduru. Baxın mərhəq ki, ədəd baxımından çox oldu. Mən həm Allah üçün məlum oldum, həm Allah üçün məxluq oldum. Amma mən həqiqətdə bir şeyə, bu bir misaldır, istəyirəm ki, tovhid sifətinin həqiqi mənasını başa düşək. Baxın mərhəq ki, Allah təala alimdir, 1. Allah mutal qadirdir, 2. Allah mutal həyidir, 3. və bunun kimi 100 dənə sifət Amma bu yüzdənə sifət həqiqətdə bir zaddan, bir həqiqətdən hekayət edir və bunların həqiqəti necə deyirlər fərq etmir. Allah Mutaal alim olduğu kimi həmin zamanda qadirdir. Həmin zamanda həyidir, həmin zamanda mudir işdir. Yəni belə deyir ki, Allah Mutaal bir cəhətdən alim olsun, başqa bir tərəf cəhətdən Qadir olsun, başqa bir cəhətdən həyat olsun. Bunlar necə deyərlər, müxtəlif düzülərdən təşkil təfsən və Allahın həqiqətən təşkil eləsin. Yox, bunlar belə deyil. Bu bəs çox önəmli bəsdir. Yəni önəmliyi də burdan e, irəli gəlir ki, hətta müsəlman firqələri arasında e, bu barədə, yəni Allahın sifətləri barəsində 3 dənə nəzəriyyə var. Bir nəzəriyyə mütəzillərin nəzərdir ki, əlbəttə bizim alimlərdən bəziləri buyururlar ki, bu mütəzillərin hamısının da fikri olmasa, mütəzili alimlərin bəzilərinin fikri budur ki, bu mənanı dərk edə bilmədikləri üçün Allah mutal alim olduğu zaman həmin zamanda qadirdir, həyidir və biz deyirik ki, bunlar məfhum baxımından ayrılır, amma həqiqət və müstaq baxımından eynidir bu mənanı dərk edə bilmədiklərinə görə, bilmədiklərinə görə və yaxşı təhlil edə bilmədiklərinə görə onlar buyururlar ki, Allah Mutaalənin zatı naibdir sifətlərindən. Yəni həqiqətdə Bu təsəvvür olunur da bilmir doğru şəkildə. Demillər Allah alim deyil. Demillər Allah təala qadir deyir. Deyilər bunlar Allah adildir, alimdir, qadirdir, hayıdidir, muriddir, muriddir. Bunların hamısı Allahda var. Lakin Allahın bir zatı bunların hamısının elə bil ki əvəzidir. Amma bunun mənasını nədir? Gər onlar özləri təfsir etsin. Bu bəzi mötəzillərin nəzərə. Amma əşairələr demir ular ki, nəzəri Bunlardan da aşağıdır və batil nəzəriyyələrdən biridir. Bunlar deyirlər ki, Allah barəsində dediyimiz sifətlər və Allaha nisbət verdiyimiz sifətlər məfhum baxımından ayrı olduğu kimi həqiqət baxımından da ayrıdır. Elə bu baxımdan onlar onlar qəbul edirlər, e, təaddüdül qudəməni qəbul edirlər. Necə Allah Mütaalənin zatı qədimdir, Allahın elm sifəti də qədimdir. Allah talan qüdrət sifəti də qədimdir. Lakin biz də deyirik ki, Allah Mütaalənin Zatı qədim olduğu kimi, qüdrət sifəti də, ilim sifəti də qədimdir. Lakin bu biz deyirik ki, bunlar hamısı eyni şeydir. Allahın zatından ayrı olan bir şey deyil. Amma onların fikrində qüdrət bir şeydir, ilim sifəti başqa bir şeydir. Bunlar həqiqət baxımından da Allah Mütaladan necə deyirlər, e, ayrı bir şeydir. Buların əsas işqalı budur ki, əgər bu nəzər, yəni biz qəbul etsək, nə uzu bulla, nə uzu bulla, Allah Taala'nın zat məqamında o olan tohidə sual altına gedir. Qədim olan varlıq bir dənədir, o da Allah mütəalidir və Allah Taala bu sifətlərin eyni zatıdır. Amma İmamiyənin nəzəriçi izah olundu. İmamiyənin fikrincə Allah mütəalinin sifətləri onun eyni zatıdır. Mən burada bir cümlə də Şeyx Mufiddən nəqlədim. Şeyx Mufid özünün Əvailül Məqalat kitabının 56-cı səhifəsində buyurur. İnəllahi əzzə vəcəllə ismuhu hayyun li-nafsihi la bihayatın. Allah Mütal, yəni adı isimlərindən biri hayyidir, amma öz zatında la e, bihayatın. Nənc Allah Mütal bir şeydir. Həyat ona arız olmaqdan hayy olur. Və həmçinin və innahu qadirun li-nafsi. Allahu Teala zatan qadirdir və alimin li-nafsi. Allahu Teala zatan alimdir. Nənc Allahu sallahu Allahu Tealanın zati bir şeydir. Elm ona arız olsun, qüdrət ona arız olsun. Bu qəbulunması bir məsələ deyil. Əlbəttə bu barədə əqli dəlillər də vardı və həmçinin imamlarımızdan məxsusən Həzrəti Əli əleyhissalam Nəhsül Bəlağanın birinci xütbəsində bu barədə çalamları var. Diqqət yetirək. İmam Əleyhissəlam buyurur ki, və kamalul ihlasillahu nəfyü sifati anhu. Əgər istəyirsən Allah Mutaalə üçün xalis bir mərifətə basan, əvvəl əlbəttə bu xütbənin əvvəlində buyurmuşam, əvvəlud-dinü mərifətü. Dinin başlanğıcı Allah olan mərifətdir. Mərifətin necə deyirlər? Camalı e, çam, onu necə deyirlər vahidi bilməkdir və davamında bu uruciyevə kamalul ihlasin lahu nafyus sifati anhu əgər ihlasun kamilliyət çatmağın istəyirsənsə görək allah mütaalından sifətləri nəfi edəsən amma hansı sifətləri lişehadətikulli sifatin annah geyr-u geyrül musuf və lişehadətikullu musufun annah geyrüs sifət çünki hər bir sifət şahadat verişü o müsuftdan başqa bir şeydir. Yəni əgər mən bir varlığa deyirəmsə alim, alim bir sifətdir, aris olub bir dənə şəxsə. Bəs həmin şəxs bir şeydir, onun sifəti başqa bir şeydir. Hər bir sifət sifətlənməşin ayrı olmağına dəlalət edir və şahiddir və hər bir sifətlənmiş də şahadat verir ki, sifət ondan başqa bir şeydir. İmam Əli əleyhissalam buyurur ki, ixtlasın kamilliyi budur ki, bu cürə sifətləri Allah'a nisbət verməkdən uzaq olasın. Bu davamında bir fəmən və səfəllah, hər kəs bu cür Allahı vəsf edərsə, fəqət qaranu və mən qaranu, fəqət sənnahu axırı gedir cəhələ çıxır. Baş diqqət yetirmək lazımdır. Həzrət Əli əleyhissəlam öz zamanında və digər imamlarımız da öz zamanlarında bu məsələyə necə deyirlər, təəkid ediblər ki, Allahı vəsf edək. Allah alimdir, Allah qadirdir, Allah həyidir. Lakin bu sifətlər Allahın zatından ayrı bir şey deyil. Əgər ayrı bir şey nəzərdə tutsaq, Allahın mürəkkəb olması Mürəkkəb bullarsa Allahın cisim olması və bu kimi nüqsan sifətləri Allaha nisbət vermiş olaraq. Baxın İmam Sadiq əleyhissalamda e, bir cümləsində, xalamında buyurur ki: "Läm yezəlillâh jəll və əz rəbbunâ. Allah mutall həmişə bizim Rəbbimiz olub vəl-ilmu zatuhu. Elm Allahın zatını təşkil edir. Bir halda ki, vəla məlumdur. Diqqət, bəli, e, ilmu zatu. Elm Allahın öz zatıdır. Və səm'u zatuhu" Vəlbəsəru zatuhu vəl-qudrətu zatuhu, qudrat, səmi, bəsir və bu, bu kimi sifətlə sübutu gələr, hamısı Allahın zatıdır, bundan ayrı deyil. Bir hədisdə İmam Cavad əleyhissalamdan siz əzizlərin nəzərinə çatdırım. İmam Cavad əleyhissalam da buyurur ki, "Ənnahu vahidun ahadiyul ma'na və leysa bi sifatin kəsīratin muxtəlifə." İmam Cavad əleyhissalam demir Allahutaalın sifətləri yoxdur. Yox, sifətləri vardır, amma kəsiyyətini müxtəlifə. Bunlar həqiqət baxımından ayrı şeylər deyil. Bəs bunu əsasən xülasə şəkildə tohid-i sifatı dedikdə məqsəd budur ki, Allahutaal öz sifətlərində təkdir. Yəni sifətləriz Allah Mutaalının zati kimi qeyri-məhduddur və bu sifətləri başqasından almamışdır. Və həmçinin Allah Mutaalim bu sifətləri ki 99 dənə əsmaül-husna hədislərdə gəlib, dualarda gəlib, bunla bu sifətlərin hamısı bir həqiqətdən hekayət eləyir və bu həqiqət e, bizim Quran ayələrində və həmçinin əziz İmamlarımızdan, Əziz Peyğəmbərimizdən bizə gəlib çatmışdır. Vəs təvhid-i sifətində mənası bunla ibarətdir. Bura qədər təvhid-i sifəti bəhsidə tamam oldu. İnşallah gələn dərsimizdə təvhid-i əf'ali və yaxud da xalqiyyətdə olan təvhid barəsində danışarıq. Vəsallamun aleykum və rəhmətullahı və bərəkatu